Azərbaycan-Ermənistan sərhəddində erməni tərəfindən müəyyən təxribat olundu və həmin ərəfədə də eyni zamanda Milli Məclisdə bir təxribat olundu. Ümumiyyətlə, Azərbaycan tərəfi bu təxribatların olmaması üçün nə etməlidir? Bəli, məlum olduğu kimi, iyul ayının 12-sində Azərbaycan-Ermənistan sərhədinin Tov istiqamətində Ermənistan silahlı qüvvələrinin bölmələri hərbi təxribata, hərbi avantüriyə əl atdılar. Və bu hərbi təxribata görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Və onlar izi izlemek üçün hətta itham etdilər ki, güya Azərbaycan tərəfi ilk olaraq hərbi təxribata əl atıb sərhəddə, amma burada məntiq yoxdur. Axı Azərbaycanın sərhəddə belə bir hərbi təxribat etmək ümumiyyətlə məqsəd ola bilməz. Axı hər şeyin bir səbəbi olmalıdır. Bizim bəli, Ermənistanla sərhəddində heç bir maraqlarımız və məqsədlərimiz yoxdur. Bizim istəyimiz Dağlıq Qarabağla bağlıdır. Dağlıq Qarabağ və ətrafındakı 7 rayonu ermənilər işğal edir. Biz hərbi əməliyyata başlayanda məhz o istiqamətdə başlamalıyıq. Ona görə də onların bu ittihamının heç bir əsası yoxdur. Amma hər kəsə bəllidir ki, bu hərbi təxribata Ermənistan əl atıb. Məqsəd də o idi ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını bu prosesə qoşsun. Məqsəd də o idi ki, Rusiya və Belarus kimi dövlətlərin Azərbaycana silah satışına mane olsun. Məqsəd də o idi ki, Azərbaycanın strateji əhəmiyyətli deməli, kəmərləri Bakı, Tiblisi, Ceyhan, Bakı, Tiblisi, Ərzurum, Neftqaz kəmərləri, Bakı, Tiblisi, Qaz həmin istiqamətlərdən keçir. Yəni, bu da bir təzyiq elementi idi. Bu hadisə Azərbaycan cəmiyyətində çox böyük rezonansa səbəb oldu. Bilirsiniz ki, bizim 12 şəhidimiz var və bir nəfər də mülki şəxs deməli, dünyasını dəyişdi. 12 nəfər içərisində general da var, bilirsiniz ki, orada polkovnik da var, mayorlar var, əskərlər var və onlar hər biri şəhiddirlər. Allah şəhidlərimizə rəhmət eləsin, yaralılarımız var, Allah onlara şəfa versin. Və bu hadisə ilə bağlı ölkə prezidenti Cənab İlham Əliyev Təhlükəsizlik Şurasının toplantısını keçirdi və həmin toplantıda bir mənalı şəkildə bildirdi ki, bəli, düşmənin bu agresiv davranışının cavabı verilib, şəhidlərin qisası alınıb, şəhidlərin qanı yerdə qalmayıb və bundan sonra da yerdə qalmayacaq. Yəni, bu Azərbaycan dövlətinin bu məsələlərlə bağlı prinsipial mövqeyidir və ölkə başçısı bunları ifadə elədi. Və məlum Ermənistan hərbi təxribatı çox ciddi ölkə daxilində də rezonansa səbəb oldu. Bilirsiniz ki, bununla bağlı əhalimiz, xüsusilə gənclərimiz meydana axışdılar. Və bu meydana axışma prosesində söhbət 10 minlərlə insanlardan gedir və mütləq əksəriyyəti gənclər idi. Onlar Ermənistanı olan Ermənistan dövlətinin bu hərbi təxribatına, işğalçılıq siyasətinə nifrətini ifadə etdilər. Onlar ordumuza, ordunun ali baş komandanına öz deməli, dəstəyini ifadə etdilər. Eyni zamanda Qarabağla bağlı şuarlar səsləndirdilər. Dinc bir nümayiş idi və məqsəd də dediyimlə bağlı idi ki, insanlar ilk növbədə şəhidləri olan ehtiramını ifadə etmək üçün şəhidlər xiyabanı istiqamətində hərəkətə keçmişdilər. Və hər şey öz qaydası ilə gedirdi. İnsanlar bu şəkildə dövlətin yanında olduğun, ordunun yanında olduğun, Ali Baş Komandanın yanında olduğun, Qarabağ bizimdir şüarlarından çıxış edirdilər və düşmənlə bağlı öz nifrətini ifadə edirdilər. Amma təəssüf ki, sonda müəyyən təxribatçı qruplaşmalar da bu insanların sırasına qoşuldu və onlar bu aksiyanın mahiyyətini dəyişmək istədilər. Milli Məclisə, deməli, Milli Məclislə müdaxilə etdilər. Milli Məclisin daxilində onun əmlakına ziyan vurdular və tamamilə əvvəlki məzmundan fərqli bir mövqe ortaya qoydular. Daha içəri girən insanlar, Milli Məclisə daxil olan insanların çıxışında, şuarlarında daha orduya dəstək, Ali Baş Komandana dəstək, Qarabağ bizimdir kimi şuarlar yox, burada artıq siyasi ambisiyalar ortalığa qoyulur və bu ölkədə xaos, anarxiya yaratma niyyəti idi. Və niyə məhz Milli Məclis? Bu da yəqin ki, sual doğuran məsələlərin biridir. Çünki 90-cı illərin əvvəllərində də ölkədə hakimiyyəti zəbt etmək üçün, ölkədə anarxiya yaratmaq üçün, ölkədə hakimiyyətsizlik mühidi formalaşdırmaq və bu fonda hakimiyyəti zəbt etmək üçün ilk növbədə Milli Məclisin qarşısında belə aksiyalar keçirilirdi.
Və necə deyək, ağızlarında şirə qalıb ki, milli məclisin qarşısına aksiya keçirib, aləmi bir-birinə qatıb, xaos yaradıb, hakimiyyəti zəbt etmək olar. Yəni, bu onların yuxusudur, rüyalarıdır və 5-ci kolon da bu məqsəd üçün işə düşmüşdü. Ancaq bilirsiniz ki, Azərbaycan daha o Azərbaycan deyil. Azərbaycan bugün çox güclü bir dövlətdir. Azərbaycanda səfərbər olunmuş cəmiyyət var. Azərbaycanda vətəndaş həmrəyliyi hökm sürür və biz vətəndaş müharibəsindən vətəndaş həmrəyliyinə qədər böyük bir yol keçmiş dövlətik, millətik. Və ən başçası, bax bu dediklərimiz əsasında Azərbaycanda siyasi sabitlik hökm sürür və bunun da əsasında xalq hakimiyyət birliyi dayanır. Xalq prezidentini müdafiə edir, prezident də hər hansı bir beynəlxalq siyasi dairənin böyük dövlətin diktəsi ilə deyil, məhz Azərbaycan xalqının milli mənafeyindən irəli gələn bir siyasət həyata keçirir və bu da bir həqiqət, bunu həzm eləməyən qüvvələr, müəyyən siyasi dairələr Azərbaycan paytaxtında, Milli Məclisinin özündə bir təxribatçı addıma imza atmış oldu, amma nəticəsi də olmadı və ola da bilməzdi. Təbii ki, bu təxribatçılar həmin ora yığışan Azərbaycan xalqının iradəsi deyildi, onlar nəsə sındırmaq və yaxud dağıtmaq məqsədi ilə toplaşmamışlar. Prezident öz çıxışında 5-ci kolondan danışdı. Ümumiyyətlə bu 5-ci kolon kimdir və hakimiyyətdə bu 5-ci kolon nümayəndəsi var mı? Yox, mən söyləməzdim. Bu dəqiqə, yəni bugün hakimiyyətdə 5-ci kolon ifadəsi bugün var mı? Mən belə ittiham səsləndirməzdim. Bilirsiniz, Azərbaycana bugün hücum edir müxtəlif sahələrdə, müxtəlif istiqamətlər üzrə bu Ermənistan dövləti. Bu birinci kolon. İkinci kolon bu dünyadakı erməni lobbisidir. Onlar da hər zaman bu Ermənistanın siyasətini, Azərbaycan əleyhinə fəaliyyətini maliyyələşdirirlər. Azərbaycan əleyhinə beynəlxalq aləmdə kampaniya aparırlar. Yəni bizə qarşı hücuma keçiblər. Onlar artıq ikinci kolondur. Üçüncü dünyadakı erməni lobbisi yanlışı diasporadır. Yəni diaspora məxsus vurğulamaq istəyirlər. Onların varlı nümayəndələri anti-Azərbaycan fəaliyyəti həyata keçirmək üçün hər şeydən keçirlər. Bu üçüncü. Dördüncüsü biz müsəlman ölkəsiyik və bir müsəlman dünyasında biz bir sabitlik arasıyıq və bir inkişaf nümunəsiyik. Belə olan vəziyyətdə dünyadakı islamofob siyasi dairələr, ksenofob siyasi dairələr bizi hədəfə alıblar. Bu dördüncü kolondur. Beşincisi isə bütün dünyada bəlli məsələdir, bu daxildəki satqın qüvvələri deyirlər. Onlar xarici himayədarlarının dəstəyi ilə ölkə daxilində milli maraqların ziddinə fəaliyyət göstərirlər. Və bu 5-ci kolon adı buradan əmələ gəlir. Və 5-ci kolonun sıralarında hesab edirəm ki, burada ilk növbədə radikal siyasi qruplaşmalar var, onların üzvləri var. Söhbət müxalifətdən getmir, onun ən radikal kəsimindən gedir ki, onlar 5-ci kolon funksiyasını məharətlə həyata keçirirlər. İstisna deyildir, istisna deyil. Ola bilsin, bu gizli fəaliyyət ola bilər. Müəyyən mənada vəsvəsə ilə vidalaşmış insanlar arasından da belələri ola bilər. Mənim əlimdə faktlar, arqumentlər yoxdur. Bəli, radikal müxalifətin davranışı göz qabağındadır. Açıq şəkildədir və onların bütün davranışı, bütün bəyanatların mahiyyət etibarilə bu düşmən tərəfin mənafeyinə xidmət göstərir. Bu anlaşılandır, o 5-ci kolondur. Amma 5-ci kolonun sıralarında digər, yəni radikal müxalifətin tərkibində olmayan, vəzifəsini itirmiş ayrı-ayrı şəxslərin olması ehtimallar kimi səsləndirilir. Yəni onu bunu bir necə deyirlər, reallıq kimi bir mənalı söyləmək mümkün deyil. Amma müəyyən ehtimallar var ki, vəzifəsini itirmiş insanların kimlərsə istisna deyildir ki, bu halda həmin o radikalların sıralarını genişləndirmək istəyə bilər. Amma biz daha söyləyirəm ki, bu mülahisət, bu təxminləzdir və bu da ara sıra kütləvi informasiya vasitələrində yayılan məsələlərdir. Amma bununla bağlı hökm çıxarmaq və bir mənalı fikir söyləmək çətindir. Bu həm də ki, daha çox xüsusi xidmət orqanlarının işidir. Onlar bunu müəyyənləşdirirlər. Amma hələ ki, bugünə olan məlumata görə xüsusi xidmət orqanlarımız bu istiqamətdə elə bir açıqlama verməyiblər. Ona görə də mən sizin sualınızda qoyulan bu hissəni, yəni hakimiyyətdə olanların indi radikal müxalifətin sıralarında 5-ci kolon olması ilə bağlı məsələləri, bunu mən ancaq mətbuatın ortaya atdığı bir məsələ kimi qiymətləndirirəm. Onun reallıq və olub-olmaması ilə bağlı məsələ bir daha qeyd edirəm ki, o müvafiq qurumların araşdırmalarının nəticəsidir. Onun araşdırmalarının prioriteti ola bilər. Ümumiyyətlə, sizin ümumiyyətlə Ermənistanla bağlı çıxışlarınız cəmiyyətə bir qədər tənqid olunur, retorika ilə qarşılanır. Bu, məlum son koronavirusla bağlı etdiyiniz çıxışda. Bu nədən irəli gəlir? Valla düzü deyim ki, mən o yerdə ki məntiq var, mən üçün cavab vermək asandır. O yerdə ki məntiqsizlikdir, cavab vermək çətindir.
Məsələn, siz bu dəqiqə həmin o məni ittiham edən insanlar ki var, özü niyə ittiham edirlər? Mən Ermənistanı bənzətmişəm koronavirusa. Və demişəm ki, bu günləri Ermənistan və koronavirus sözləri sinonim sözlər kimi səslənir. Və mən bunu havadan söyləməmişəm. Və mənim burada məntiqim var, özdə çox güclü məntiqim var. Məntiqim də odur ki, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev koronavirus pandemiyasına qarşı, yəni o pandemiya ki, bu günləri yarım milyondan çox insanın məhvinə səbəb olub, hələ nə qədər də insanı məhv eləyəcək bəlli deyil. Yəni, ümumi bir bəladır, qlobal bir bəladır. Ona qarşı mübarizə aparmaq üçün bütün dünya dövlətlərinin əməkdaşlığa zərb eləyir. Onların səylərini birləşdirmək təşəbbüsü ilə çıxış eləyir. Görün, nə qədər unikal, nə qədər gözəl bir təşəbbüsdür ki, bəşəriyyətin xilasına xidmət eləyir. Və 130-dan çox dövlət cənab prezidentin bu təşəbbüsünü dəstəkləyir. Bu reallıqda, məntiqlə, Azərbaycanın bu təşəbbüsünü dəstəkləyən dövlətlərin önündə ilə Ermənistan getməlidir. Bilirsiniz niyə görə? Çünki koronavirus pandemiyasının yayılması baxımından Cənubi Qafqazın qırmızı zonasıdır. Çox böyük yoluxma faktı var və ölüm faktı var. Belə olan vəziyyətdə Ermənistan BMT-dəki nümayəndəsi Azərbaycan prezidentinin bu təşəbbüsünün əleyhinə mövqe ortaya qoydu və bir etiraz məktubu da göndərdi ki, biz onu dəstəkləmirik, bu təşəbbüsü dəstəkləmirik. Mən bu halda obrazlı şəkildə dedim ki, əgər bu günləri koronavirusun dili olsaydı, baxıb görərdi ki, dünyanın 130-dan çox dövləti mənə müharibə elan eləyib, mənim məhvimi istəyir, yəni koronavirusun məhvini istəyir dünyanın bu dövlətləri. Amma sağ olsun ki, bunların içərisində bir dövlət tapılıb, adı da Ermənistandır. O, dünyanın yanında yox, məhz mənim yanımdadır. Mənim məhvimiyə mani olmaq istəyir. Yəni, bunun obrazlı şəkildə desək, mahiyyəti budur. Düzdür? Və belə olan vəziyyətdə mən öz fikrimi bir qədər də gücləndirmək üçün Rusların nəhəng şairi, dahi şairi Aleksandr Sergeyeviç Puşkindən bir misal gətirdim. Puşkinin dahiyyənə sözləridir, qəhrəmanın dili ilə söylüyür ki, sən oğrusan, sən qorxaqsan, sən ermənisən. Tu vor, tu turus, tu erminin. Bu, Puşkinin sözləridir. Və o zaman da bu tarixi həqiqətdir. Ermənilər Puşkin əleyhinə qalxdılar. Başladılar ki, bu yalancı şairdir. Göy, əsl Puşkin o öldürüb, onun şeirlərini ələ keçirib və Puşkin yalancı şairdir. Onu istədilər, Rusiyanın tarixindən silsinlər. Amma o baş tutmadı. İndi mən öz fikirlərimi bir qədər obrazlı ifadə etmək üçün Puşkinə misal gətirdim ki, o dahidir, onun dediyi söz artıq möhüzdür ermənilərlə bağlı. Dedim, Puşkin bugün yaşasaydı, deyərdi ki, ermənilər baxıb deyər ki, necə ola bilir ki, siz bütün insanlığı məhvə sürükləyən bir virusun yanında yer almışsınız, bütün dünya onunla müharibə vəziyyətindədir, siz nədən yeganə bir dövlət deməli, virusu müdafiə edirsiniz? Belə olan vəziyyətdə yəqin ki, Puşkin belə deyərdi. Deyərdi ki, sən oğrusan, sən qorxaqsan, sən koronavirussan, sən ermənisən. Fikir verirsiniz, yəni çox məntiqli bir ifadədən və vəziyyətə adekvat, Ermənistan davranışına adekvat bir mövqe. İndi mən bunu söylədikdən sonra, mən hesab elədim ki, Xocalıda soyqırımı həyata keçirən bir dövlət. 1 milyondan çox məcburi köçkün və qaçqınımızın məhvinə səbəb olan bir dövlət. 20% ərazimizi işğal edən bir dövlət. Eyni zamanda deyil, bu günlərdə, bu Tovu istiqamətində döyüşlərdə 12 şəhidimizə bir mülki şəxsin şəhid olmasına bais olan bir dövlətin mən koronavirus deyirəm, virusa bənzədirəm. Yəqin ki, burada hətta mənim siyasi apponentlərim belə bu mövqeyimə görə mənə təşəkkür eləyərlər, sağ ol deyərlər ki, bəlkə də kimlərsə məni qınayar ki, hələ sən yumşaq demsən, virus nədir? Yəni, virus çox yumşaq sözdür. Ermənistan cinayətkardır, hərbi cinayətkar bir dövlətdir, faşist dövlətidir. Sən Ermənistana faşist dövləti demək əvəzinə, sən koronavirus deyirsən, virus deyirsən, mən hətta hesab elədim ki, məni itham eləyərlər, qınayarlar ki, biraz da sərtdir. Amma nəyini özləşsəm yaxşıdır? Siz təsəvvür edin ki, bu paradoksdur. Paradoksdur və məni itham eləyirlər ki, hətta mənə bəzilər yazıb ki, siz faşizmi təbbiq eləyirsiniz, siz ermənilər qarşı niyə belə fikirlə səsləndirirsiniz? Mən cavab verirəm ki, Ermənistan dövləti faşist qarəgənə 6 metr hündürlüyündə heykəl qoyub, faşizmi dövlət ideologiyasına çevirib. Bugün faşizmin qəhrəmanlaşılması siyasətini həyata keçirir. Metrolara, parklara, meydanlara faşistlərin adını verir. Siz isə, özümüzkülər isə başladılar məni itham etməyə ki, sən niyə deməli Ermənistanın əleyhinə çıxırsan? Deməli, onda sual yaranır. Mən belə mi deməliydim ki, yox, Ermənistan faşizat dövləti deyil,
Və Ermənistan heç bir cinayətə imza atmayıb, belə çıxırdı. Mən deməli idim ki, heç deməli Xocalıda da onlar cinayət olmayıb. Mən deməli idim ki, onlar heç torpaqlarımızı da işğal eləməyiblər. Heç onlar 1 milyondan sonra məcburi köçkün və qaçqınımıza da bahis olmayıblar. Mən belə mi deməli idim? Belə çıxır ki, indiki vəziyyətdə mən belə desəydim, mənə sosial şəbəkələrdə böyük tərif, məni eninə uzununa tərifləyəcəklər, mənə alqış deyəcəklər. Ona görə özümü onlara tutub söyləyirəm ki, sizə ayıb olsun. Ayıb olsun və mən söz tapa bilmirəm ki, mənim siyasi baxışlarıma görə, mən iqtidarın nümayəndəsiyəm, dövlətimizin siyasətini, ölkə prezidentinin siyasətini təbliğ eləyirəm. Kimlərsə bundan razı qalmaya bilər, onların öz baxışıdır, özləri bilərlər. Amma bir özünüzə kənardan baxın, bir düşünün, papağınız vardırsa qarşınıza qoyub düşünün, mən erməniyə söyləyirəm bunu, işğalçı Ermənistan dövlətini ittiham eləyirəm. Mən işğalçı Ermənistan dövlətinə deyirəm ki, sən koronavirusdan. Bir də bilirsiniz, bu sosial şəbəkə istifadəçilərini özümü tutub söyləyirəm ki, tənqid eləyəndə əlinizdə bir əsas olsun. Həm də tənqid yox, orada təhqirə keçirlər, ağzına gələnlərə danışırlar, mənəviyyatsızlıq nümunəsi ortaya qoyurlar. Və mənim qənaətim belədir ki, mən Ermənistanı tənqid eləyirəmsə, onu virusa bənzədirəmsə, bu halda bizim azərbaycanlılar buna etiraz eləyə bilməzdir. Yəni, bu mümkün deyil, məntiq yoxdur ki, azərbaycanlı bu halda mənim əksimə mövqeyi bilirsin. Çünki axı bu Xocalı şəhidləri kimin şəhidləridir? Hər birimizin şəhidləridir, düzdür? Bu 12 nəfər şəhidimiz oldu, generallar qədər olar. Hər birimizin, hər bir azərbaycanlı şəhidləridir, düzdür? Belə olan vəziyyətdə mən Ermənistanı tənqid edirəm. Ona virus deyirəmsə, kimin xətrinə dəyə bilər? Bu məntiq çıxır. Kimin acığına gələ bilər? Birinci növbədə bu günləri azərbaycanlı adı altında ermənilər profillər yaradırlar. Saxta profillər, onlar azərbaycanlı deyirlər. Onlar ermənilərdir. Onların acığına gəlir, onları mənə reaksiya verirlər bu cür təhqiramiz şəkildə. Bir də ki, hesab edirəm ki, bizim öz daxilimizdə də erməni xislətli insanlar var. Erməni xislətli insanlar var, onların xətrinə dəyib. Və nəhayət, onu da söyləyim ki, tənqid eləyəndə özünün bir mənəvi haqqın olsun ki, bu dövlətə mən nə etmişəm, indi haqqım çatır ki, kimisə tənqid eləyim. Bu tənqid hədəfinə tuşladığınız insan bu günlərdə, bu Ermənistanın hərbi təxribatı günlərində Misirin və bütövlükdə Ərəb dünyasının ən nəhəng mətbu orqanı olan Əl-Əhram qəzetində Ermənistan işğalçılıq siyasətini, onun bütün onun anatomiyasını açan bir yazı ilə çıxış eləmişəm. Və həmin yazı təkcə Misirdə çıxdıqdan sonra Ərəb dünyasının 22 dövləti var. Demək olar ki, əksəriyyətində təkrar çap olunub. Və Ermənistan əleyhinə bir yazıdır. Bilirsiniz nə baş verdi? Bunu sizin efirinizdə ilk dəfə söyləyirəm və xahiş edirəm, bunu yayın. Ermənistanın Misirdəki səfirliyi, fövqəladə və səlahiyyətli səfiri Misirin Xarici İşlər Nazirinə etiraz məktubu göndərib. Ki siz nədir bu vəziyyətdə, bu situasiyada Ermənistan dövlətinin siyasəti əleyhinə, ona orada diktator rejimin olması ilə bağlı, orada faşist rejimin olması ilə bağlı bir məqalə çap edirsiniz. Azərbaycanlı bir müəllifin məqaləsini çap edirsiniz. Bu iki tərəfli münasibətlərimizin uyğun gəlməyən bir addımdır. Və belə olan vəziyyətdə Misir Xarici İşlər Naziri mənə verilən məlumata görə ilk növbədə onları ittiham eləyib ki, bizdə olan məlumata görə siz Misir qaydalarına, qanunlarına tabi olmuşsunuz. Xeyli qaz pulu, işıq pulu, su pulu yığışıb əli onu siz ödəməmsiniz. Bu bir. İkinci də deyir ki, siz onlarla Azərbaycan əleyhinə məqalələr, cürbəcür kütləvi informasiya vasitələrini yayırsınız. Nə oldu bir məqalə çıxan kimi belə ciddi reaksiyanız oldu? Fikir verirsiniz, bu mənim xidmətimdir də. Məni ittiham eləyən o nə edib? Kennedy'nin məşhur bir sözü var. Heç bir zaman söyləmə ki, dövlət mənim üçün nə eləyib? Sual verir özünə ki, mən dövlət üçün nə eləmişəm? Nə eləmişsiniz indi dövlət üçün? İndi mənim əleyhimə mövqe bildirirsiniz. Bu günlərdə mənim İraq dövlət televiziyası var, Əl-İraqiyyə. Orada düz 30 dəqiqə mənim çıxışım oldu. 30 dəqiqə mənim müsahibimi verdilər. Mən ölkə prezidenti Canan İlham Əliyevin yeritdiyi xarici siyasət kursu, hücum taktikasına söykənilən xarici siyasət kursu, eyni zamanda son hadisələr, Ermənistanın işğalçılıq siyasəti, onun fəlsəfəsi, mahiyyəti bunu ifşa eləyən bir çıxış idi. Eyni zamanda Azərbaycan prezidentinin BMT baş məclisinin xüsusi sessiyasının çağırılması ilə bağlı məsələləri orada şərh elədim. Eyni zamanda Azərbaycan dövlətinin bu günlərdə deməli 30-a qədər dövlətə yardım göstərdi. Eyni zamanda dövlətlərin sırasında İraqın olduğu 25 min ton Azərbaycan dövləti qardaş, dost İraq dövlətinə tibbi yardım göstərib. Bunları söylədim. Bilirsiniz nə baş verdi? İraq mətbuatında, sosial şəbəkələrində Azərbaycan lehinə
nə qədər yazlar getdi. Ölkə prezidenti Canan İlham Əliyev dəstəkləyən, ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyevanın dəstəkləyən nə qədər yazlar getdi ki, bu aksiyada yəqin ki Mehriban xanım Əliyevanın da böyük xidməti olub ki, o çox deməli humanist insandır və adı kimi çox mehriban insandır və heç bir zaman din qardaşlarını çətin vəziyyətdə qoymaz və bu yardımların həyata keçirilməsində Canan prezidentlə yanaşı hörmətli birinci vitse prezidentin də böyük xidməti var. Bu ruhdan nə qədər sosial şəbəkələrdə bizə dəstək aksiyası keçirildi. Özümüzkilər isə, dırnaqarası özümüzkilər isə məni tənqid və hətta təhqir eləyirlər ki, niyə Ermənistana qarşı sən belə kəskin mövqe bildirmisən. Nəhayət bu günlərdə, yəni bir neçə gün öncə, bundan öncə, aprel döyüşlərindən dərhal sonra İordaniya krallığı, İordaniya Haşimlər krallığının rəsmi dövlət saytı var. Ona bəzən kral saytı deyirlər. Amman News saytında. Çox nüfuzlu bir saytdır. Orada bir yazı çıxdıqdan sonra deməli İordaniya demək olar ki, bütün saytlarını onu yayırlar. Orada məqalənin adına baxın. Ermənistanın hərbi təxribatı. Fikir verirsiniz, belə bir yazı getdi və bundan sonra mənə yazdıqları məlumata görə yenə də ermənilər ayağa qalxıb. Yenə də ərəb dünyasında o yaşayan o erməni mənşəli insanlar ayağa qalxıblar. Etiraz eləyirlər ki, bu xüsusi həssas dönəmdə İordaniya niyə Azərbaycanla bağlı belə yazı verir və eyni zamanda adını niyə bu şəkildə qoyub ki, adına baxın, Ermənistanın hərbi təxribatı. Yəni burada manevr üçün bir yer qalmayıb da. Bəzən axı ifadələr elə işlədirlər ki, nə şiş yansın, nə kabab. Tərəflər arasında bərabərlik işarəsi qoyulur. Mən açıq dillə yazmışam, adını qoymuşam. Ermənistan hərbi təxribatı və belə də çap olunub. Bunlar və inanın ki, milyonlarla insana Ermənistan hərbi təcavüz və təxribat siyasəti mahiyyətini açıqlamışam. Hələ bu son günlərin hadisələridir. Yaxşı təvazökarlıqdan uzaq da olsa, bunlar mən etdim. Məni itham eləyənlər bu dövlət naminə, bu millət naminə, Ermənistan işğalçı Ermənistan əleyhinə, Xocalı soyqırımına kimi vəhşiliyə imza atmış dövlətin əleyhinə siz nə etdiniz? Siz hansı addım atdınız? Bəli, bir addım atdınız. O da oldu ki, Ermənistana qarşı bu cür kampaniya təşkil edən bir millət vəkilini başladınız aşağılamağa, təhqir etməyə, onu söyməyə. Deməli, qənaətim necə olur? Mən əgər Ermənistan əleyhinə mövqe bildirib, Ermənistan dövlətinin rəhbərliyini virusa bənzədirəmsə, öz daxilimizdə bu sözümə görə mənə etiraz başlayırsa, deməli o etiraz eləyənlər, məni təhqir eləyənlər etnik baxımca kim ola bilər? Onların pasportunda bəlkə də Azərbaycanı yazılıb, ancaq onlar mahiyyət etibarilə, məzmun etibarilə siz Ermənidə nə ilə fərqlənir? Heç bir fərqi yoxdur. Ona görə də, mən ona görə hesab edirəm ki, bu məsələlər düşünmək üçün çox ciddi əsaslar verir. Yenə də söyləyirəm, müxalifət mənim mövqeyimdə bu və digər cəhəti bəyənməyə bilər. Biz müxtəlif siyasi başlığın daşıyıcılarıyıq. Amma mən deyəndə ki, Ermənistan dövləti bu işğalçı dövlətdir, bu bir virusdur, bu pandemiyanın bir sinonimidir, düzdür? Və Puşkinlə misal gətirirəm, bu halda mən deməli, əgər o insanların qəzəbinə düçar oluramsa, bu cür deməli sözümün müqabilində, mən valla gözləyirim ki, hətta siyasi aponentlərini mənə desinlər ki, sənin filan fikirlərini qəbul etmirik. Amma bu mövqeyinə görə təşəkkür edirik. Başlarımızı qoyuruq kənara. Sənin öz əqidən var, mənim öz əqidən var. Amma bu ümummilli məsələdir ki, sən ki dünyada Ermənistanı ifşa edirsən öz yazılarınla və onları bütün dünyada çap elətdirsən. Sən ki bu günləri Ermənistanın Puşkinlə misal gətirib, çünki Puşkin dediyi mövzudur. İndi mən yenə misal gətirdim. Puşkinlə niyə mən Puşkinlə misal gətirdim? Çünki onun dediyi mövzudursa, deməli koronavirus sözündə onun dili ilə deyirəmsə, deməli bu mənim Ermənistan əleyhinə, onun işğalçı siyasət əleyhinə ideoloji cəbhədə müharibəmdir və bu döyüşümdür da. Mən ön cəbhədə deyiləm. Ön cəbhədə əskərlərimiz qəhrəmanlıq eləyirlər. Amma arxa cəbhədə qalanlar da öz sahəsində bu müharibəni aparmalıdır. Mən ideoloji sahədə müharibə aparıram. Yazılarım çıxır müxtəlif ölkələrdə. Və Ermənistanla bağlı açıq şəkildə öz fikirlərimi söyləyirəm. Bax, indi siz baxın, hörmətli jurnalist. Bu vəziyyətdə belə insanlar necə ad vermək olar? Yəni, mən Ermənistanı tənqid eləyim. Ermənistan əleyhinə argumentlərimi, faktlarımı qoyum. Ona virus deyim. Və belə vəziyyətdə mən təzyiq və təhqir hədəfinə çevrilimsə, bu təzyiq və təhqir hədəfinə məni salan, tuşlayan insanların adı nədir? O adı, xahiş edirəm siz də, bir müzakirəyə çıxarın və o adın cavabını tapmağa çalışın. O adın adı nədir? O sualı qoy cavab etsinlər ki, onlar bu vəziyyətdə kimdirlər? O kimliklərini mən bilirəm. Amma qoy mənim bu çıxışımdan sonra, xahiş edirəm bunu tam şəkildə verin, mənim bu çıxışımdan sonra bizim insanlar düşünsünlər ki, bir millət vəkili işğalçı Ermənistan dövlətinə virus deyir və onu əsaslandırıb deyir
Belə olan vəziyyətdə o çox böyük bir təzyiq altına düşür. Söyüş təhqir hədəfinə çevrilir. Bax, bu halda mən kiməm? Ermənistan əleyhinə vuruşan mən kiməm? Öz qələmimlə, öz çıxışımla vuruşan mən kiməm və məni təhqir edənlər kimdir? Hesab edirəm, bax, bu suala, çox bu sualın cavabını tapmaq elə də çətindir. Sadə bir cavabı var. Xahiş edirəm, insanlarımız bu halda ona qiymət versin. Mənim dadımı çəksin kiməm, onların dadını çəksin ki, onlar kimdir?